Salam dostlar, kanalıma videoma hoş gəlmişsiniz. Bugün sizlərlə sürətli qapıçı oyunu oynayacağım. Bu oyunu oyunu-QAPIÇILIQ saytında oynayacağım. Və aşağıda açılan bölümündə bu saytın oyunun linkini tapa bilərsiniz. Orada var, bəyənsiz oyunu görüb oynayarsınız. Beləliklə videoya başlayalım. Gəl dostlar, videoya kesit aldıq. Və görürsünüz ki, artıq oyunumuz açıldı. Və Play Goalkeeper Premier. Play. Burada bir komanda seçməliyik. Manchester City'yi seçəcəm mən. Kimlə oynayırıq? Bristol City. Oba. Bir dəqiqə. Deməli bu oyunun qaydası necədir? Qurtarışlarımız hesaba alınır. Məsələn, mən 2 əllə tutdusa topu, qapçı. 2 əlcəyi şəkli gəlir və 1 əllə qurtarırsa 1 əlcəyi şəkli gəlir. 3 əlcəyi olduqda isə Manchester City-nin hesabına 1 xal əlavə olunur. Və indi hesab 1-0 oldu. Tutduq. 1. Bir dənə də əl gəldi. Maşallah, yaxşı başlamışıq. Və bunu da çıxartdım. 2-0. Opa. Və artıq Bristol City məğlub oldu onsuzda. Və 3-0 hesab ilə inamlı qələbə qazandıq. Nədir adı? Wolverhampton Wanderers. Oy. Ayda, dirək. Yes. Bir-sıfır. Ayda. Çıxart. Barmaqların ucu ilə çıxart deyir. 2-1. Ayda, 2-2. Diqqətimi toplamalıyam. Aşağılara vursan yaxşıdır. 3-2. Qələbə bizimdir. 3-2. Və 8-də 1 finaldır deyəsən. 8-də 1 finala çıxmışıq. Yoxsa 4-də 1-dir, nə bilmə, nəsə. Southampton oynuyduq. Və bir qurtarış. Tut! Yes! 1-0. 1-0 oldu hesab. Ayda, buradan 2 əl götürə bilərdim. Nəsə. Olana şükür. 2-0. Ayda. Of. Mən elə bildim qapıya gedir. Yes. 3-1. 3-1 oldu. Artıq Southampton çatamaz onsuz da bizə. Onu da elə bilə artıq qurtardım. Və 3-1 hesabı ilə İnanlı qələbə qazanırlar, yarın finala getdik. Və Exeter City-ni oynayırdı bəndi. Bir qurtarışımız var artıq. Ayda. Onlar özdə qol vuranda da bizim olan qurtarışlarımız da gedir. Ayda. Bu qəstdən vurur, əmən çıxardan miyim deyə. Dörd sıfırı sağlıqla məhlub oldu. Niyə? Niyə oldu axıb belə? Okey. Bir dənə də oynayacağım. Bu dəfə Chelsea-ni seçirəm. S-Light-ni oynayacağım. Ayda.
2-0. Of. Ara geldi. Çıxar. Chelsea doğru gətirmədi. Və indi isə axırıncı divizyon komandalarından oynayacağım. Veltefuan'ı oynayacağım. Bir əlcəyimiz gəldi. Ay da bunu necə tuta bilmərəm mən? İki əldən tutduq. Çıxart. Yes, iki əl. İki əldən gəldi. Ayda. Yes, hesab bərabərdir. Yəni kimlə öncə uraq bitalım, heç bir tanımış komandalardan düşmür mənə. Hələ düşməsə yaxşıdır, çünki olan zərbələr çox qüvvətdən və qaytarmaq çətin olur. Bu qatıqlar hələ yerlə vururlar. Əsəbləşdirdilər mənə. Ayda. Dirək. Niye uduzduk axı? Niye? Niye? Neyse dostlar. Bu videonun da sonuna geldi. Məncə 3 dəfə oynadıq artıq bəsdir. Video xoşunuza gəldisə bəyənməyi, xoşunuza gəlməsə bəyənməməyi və kanalıma abunə olub komment yazmanı unutmayın. Sağ olun.